Hörmətli izləyicilər, bu günlərim 44 gündür Vətən müharibəsinin şəhidi Şəhid Məmmədov Elvin Eldənizoğlunun mövlud gündür. Şəhidimizin anasına başsağlığı verdim. İstərdim ki, şəhidimizin anası Elvinin xatirələri haqqında bizlərlə bölüşsün. Ana, Elvin necə xatırlayırsın? İlk öncə təşəkkürümü bildirirəm Elvin müəllim. Gəlmisiniz bizi bu uzaq yolu tək qoymadınız. Yanımızda oldunuz. Allah sizləri var eləsin. Allah canınıza dəyməsin. Allah bütün şəhidlərimizin məkanını uca eləsin. Ruhları şad olsun. Qazilərimizə şəfa versin. Elvin haqqında Elvin ağıllı, sakit, yerini bilən, böyüklə böyük, kiçiklə kiçik, ən əsası ailəsinə dəyər verən bir oğlu idi. Bugün Elvin yaşasaydı 25 yaşı olardı. Elvin 19 yaşında xüsusi təyinatın şəhid idi. Xocabəndin Tağlar kəndində dostunu xilas eləyərkən şəhid oldu. Elvin ailəsini sevən, bacısına ana olan, qardaşına ata olan, bizə dəstək olan, hal-hazırda da bizi yaşadan Elvindir. Mən ölənə qədər Elvinimə borcluyam, şəhidlərimizə borcluyam. Allah səbir versin, Allah dözüm versin. Dövlətimiz tərəfindən hansı medallar verilir bana zəhmət olmasa? Hal-hazırda Elvinin 6 medalı, bir dənə də bayraq ordeni var. Cəsur döyüşçüdür, vətən uğrunda, Xocabənd, Cəbrayıl, Füzuli, cəsur döyüşçü medalları var. Təşəkkür edirəm ana. Bir şəhid anası olaraq Elvinin hansı son söz yadınıza düşəndə göz yaşlarına hakim ola bilmirsən bir an olaraq? Elvinin son sözü, həmişə, son sözü yox, həmişə deyirdi ki, ana deyirdi. Sən bilsən ki, mən səni nə qədər çox istəyirəm. Deyirdim Elvin, məndən də çox istəyirsən. Deyirdi, ana deyir, mən səni o qədər çox istəyirəm, səndən ötürü ölmə gedərəm. Bir dənə də söz var idi, deyirdi ki, ay Allah, sən anamın ölümünü mənə göstərmə, mənim ölümümü anama göstər, anamın ölümünü mənə göstərmə. Deyirdim Elvin, o sözü heç vaxt işlətmə. Deyirdi, ana, mən səni canımdan çox istəyirəm, səni deyir, bu məhləsiz təsəvvür eləyə bilmərəm, deyir. Allah səbir versin, Allah dözüm versin, vətən sağ olsun. Böyük gururla onların adlarını çəkirik. Leytenant Atəm Əliyev, Səlimzadə Ramil, Fərhadov Cəlaləddin, Məmmədov Kənan, Abbasov Nemət, Nəbiyev Yusif, Osmanov Məhəmməd, İbrahim Xəlilov Söyxan, Çələbili Vüqar, Osmanov Əyyub, İsrafilov Anar,
Mehdiyev Süleyman, Hacıyev Murad, Həsənov Elvin, Rızayev İqbal, Həsənov Rəvan, Kərimli Nihat, Məmmədzadə Pəri, Mustafayev Siyasət, Mayılov Emin, Qurbanov Fəqan, Məmmədov Kənan, Məmmədov Elvin, İbrahimzadə Nahid, Əliyev Elşad, Məmmədov Rəcəb, Maqsudov Bəxtiyar, Əliyev Cəlil, Namətov Naib, Vəliyev Sadiq, Məsumov Əkbər, İsmiyev Emil, İdrisov Xəyal, Əhmədov Elnur, Feyruzlu Əlibəy, Vəliyev Azər. Dəyərli şəhid valideynlərim, bugün şəhidimiz Məmmədov Elvin Eldənizoğlunun doğulduğu gündür. Öz oğlunun timsalında bütün şəhidlərimizin xatirəsini uca tutaraq bu tədbiri nümayəndəmiz təşkil edib. Qürurla əyləşən və hər zaman borclu olduğumuz çox hörmətli şəhid valideynləri, sizləri bir daha ürəkdən salamlayıb deyirik ki, uca tut başını şəhid anası. Şəhid ocağının çırağı sönməz. Yeganə təsəlli bu olsun anam, hər oğul bayrağa bükülə bilməz. İstərdim sizləri Ağdaş Xalq Teatrının təqdimatında Nübar Alanın istəyinə uyğun olaraq hazırlanmış tamaşaya baxmağa dəvət edək. Güzel anası, Can, nəfəsin? Haradasan ay bala, səni gözləyirəm bayaqdan. Heç, burada məhlədəydim. Uşaqlarla bir yerdə top oynayırdım. Sən niyə bilə-bilə kimsə? Yox, çift ölüm, yorulmuşam sadəcə. Can, anam qurban. Dedim, gördüm ki, elə yoruldum. Gəlim sənin yanına biraz güzəlim bana. Sağ ol. Sən açın, mən sən sevgimlə yaşayam, ana. Can, anan sağ qurban olsun bana. Ana, ay can, pis olma. Pis gün ömrü, Allah. İnşallah ay bala, inşallah. Mən inanıram, mütləq. Bir günü hər şey çox yaxşı olur. Heç narahat olma. İnşallah, inşallah. Bugün yorulmuşam. Gəl gedək kömək elə, mən keçələri satım. Bala. Kömək elə, anam qurban olsun. Günlük təsir. Götürək gedək, bana. Gəl. Yox, başına qurban olsun. Anan sağ qurban olsun, elbir. Əslində mən oxumağı hər şeydən çox istəyirəm. Amma nə edeyim? Vəziyyət buna icazə vermir. Qardaşımın, təzə doğulmuş balaca bacımın xərsləri mənim xərslərimdən daha vacibdir. Həm mən inanıram ki, bir gün hər şey yaxşı olur. Amma evdəkilərin də çiynə çox yükləmək olmaz. Onlara kömək etmək lazımdır. Mənim ağıllı lazım.
Gələndə bu da mənim kimi arama kömək eləyəcək. Ata-ananın ən böyük qürurudur. Oğlu övladını əskər yola salmaq. Və Elvinin ailəsi də onu bu böyük qürur içində əskər yola salır. Gel ata. Vətəni borcu verməyə gelirsən. Oğul, yolun açıq olsun. Amin, amin, Yolun uğurlu olsun. amin O inşallah. belə bir deyim var. Yolun yaxın olsun, sağ gedib salamat gələsən. Amin, amin, amin. Amma istəyirəm sana bir söz deyəm. Buyur ata. Kulağında sirgələr. Nə qədər ki xidmətdəsən, komandirlərin sözündən çıxma. Baş üstə. Onların verdiği bütün əmrləri yerinə yetir oğul. Bir də ki, anamla inşallah Düz deyir. il yarımdadır ki, tez-tez gelibsən, görəcəyik, səninlə görüşəcəyik. Amin, inşallah. Hər şey yaxşı olar Allah görsə, hər şey yaxşı olar. Mən sənə inanıram, səndən fəxr edirəm. Sağ ol hayat. Sağ ol. Amin, amin. Hayırlı neye gülürsen neyse. Ata, Hə, nə oldu yenə? benim bu kardeşim bakın nece əsərlik çəkəcək. Necə yəni necə gəlişəcək? Belə igid oğul var, Belə əsər olar. Ha. Sakit. Heç kimdən heç dalaşmağı da sev. Elə heç durmadan zəng eləyərsən. Ata, ana, gəlin məni buradan aparın. Hə? Sən elə fikirləş. İnşallah indi görərsən qardaşın necə əskəri eləyəcək. İnşallah. İnşallah. Mən elədiyim əskəriyə görə sən öz əskəriyindən utanarsan. Hə, peşman olarsan bu sözlərə. İnşallah başınız. İnşallah, İnşallah balam. başınızı eləyəcəm ayağım. İnşallah, mən inanıram sənə balam. Sağ get, salamat gəl. Mənim gözəl balam, Bütün arılı əsgər. balam. Sən qardaşlarım arasın. Biz səndən Deyirəm var var. tez eləyində siz Səfərbərlik var, çağırın. çağırırlar, biz gedək. Dua edin. Yolumuz açıq olsun, yolumuz uğurlu olsun. Gel ayağım, gel. Gel, gel. Sağ ol Elvin. Xüsusi təminatlarda xidmət etmək arzusunda olan Elvin çox keçmədən öz arzusuna çatır. Vaxt tapdıqca da bu sevinci anası ilə bölüşürdü. Alo. Alo, Elvin, sənsən bala. salam dünyanın en güzel anası. Necəsən? Atam, qardaşım, bacım necədir? Sağ ol ay bala, biz yaxşıyıq. Siz necəsiz? Anan da, atan da yaxşıdır, bacın da yaxşıdır, qardaşın da yaxşıdır. Sən necəsən? Hər şey gözəl dayana. Vətəni qorumaq, onun keşiyində dayanmaq çox gözəl hissdir. Elə bir torpaq özü sənə minnətdar olur. Mənim balam, siz bilirsiniz də, siz hər zaman vətənə xidmət eləməlisiniz. Biz həmişə vətənə borçluyuq. Vətən bilirsən də ana yarısıdır oğul. Bilirəm ana, bilirəm, siz rahat olun. Özünüzə yaxşı baxın. Anamız vətənin çox şərəfli, qüdrətli oğulları var. O bizə əmanətdir, gözünüz arxada qalmasın. Mən ən gözəl şərbəti dadacam ana. O nə şərbətdir ay bala? Axı sən mənsiz heç nə yeyib içməzdin. Sən o şərbəti isə bilməzsən ay ana. Mənim ağıllı balam, sən bilirsən nə? Elvin, sən bilirsən, sən mənim sağ olursan, Elvin sən mənim sol olumdur. Sənsiz mən neyniyərəm ay bala? Sən Allah elə şeylər danışma oğul. Narahat olma ana, sizin başınızı uc edərəm. Sən bilmirsən axı, o necə şərəfli bir mərtəbədir. Bala, özünü qoru. Allaha əmanət ol bala. Sağ ol ana, Allah'a emanet olun. Sağ ol bala, sağ ol. Altı radələrində Ermənistan Silahlı Qüvvələri geniş miqyaslı tərtibat törədərək
cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqələrini və yaşayış məntəqələrimizi iri çaplı silahlar, mina atanlar və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəşə tutub. Düşmən tərəfindən Qəzər rayonunun qapanlı, Ağrı rayonunun Çınarlı, Lavata Gəfər, Düzülü rayonunun Arxanlı və Şükürbəyli, Zəbrayıl rayonunun Culudu Mərcəli kəndini intensiv atəşə tutulması nəticəsində mülkün ahali arasında həlak və yaralananlar var. Mülkün infrastruktur obyektlərdən ciddi ziyan dəyir. Cəbhənin ən gərgin Qəzər Ağdam və Füzuli Cəbrayıl istiqamətlərində yerləşən ön xətərli hissələri, rəket və artilleriya bölmələri, cəbhənin aviasiyası, zirehli texnika və digər qoşun növlərinin qarşılıqlı fəaliyyəti ilə Ermənistan silahlı qüvvələrinin atəş nöqtələri susturulur və döyüş fəaliyyətinin qarşısı alınır. Ermənistan silahlı qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanları tərəfindən qoşunlarımızın bütün cəbhə boyu əks hücum əməliyyatına başlaması barədə qərar verildi. Alo. Alo, Elvin sensen. benim dünya güzeli anam. Benim, senin qəhrəman oğlun. Boyuna kurban olmay bala. Nice sen, nice doğdu bezi. Hər şeyə Allah'dan al, ürəyini buz kimi saxla, rahat ol. 30 illik həsrətimizi sona çatdırırıq. Allah aşkına. Ana vətənin hər qarışına 3 rəngli bayrağımızı sancırıq. Hər qarışına qan qarışdırıb onu əsl anamız kimi qoruyuruq. Vətən indi bilir ki, balaları onu sağaltmağa gəlir. Məni də fikirləşmə, düşmənin başı nəzir yanan. Benim ağıllı balam, benim güzel balam. Dualarım sizinlədir. Hər biriniz benim balamsınız. Siz benim can parçamsınız Elvin. Dualarınızı əks eləməyin ay ana. Atamın da, sənin də əllərindən öpürəm. Evdə uşaqları qorxutmayın, hər şey yaxşı olacaq. Bax, sənə bir muştuluq da verim, amma gizli. Ana, Cəbrayıl artıq azad etdik, Cəbrayıl artıq bizimdir. Sen şad kadar olasan Elvin, sen şad kadar olasan bala. Elvin, Ay can ana, ama özünü koru bala. nədir? Qorxursan ki, şəhid olaram. Allah şəhadət şərbətində admağı nəsib eləsin, ay ana. O hər oğula nəsib olmayan məqama mən də ucala bilim. Siz də mənimlə fəxr edin, adınızı da, başınızı da uca edin. Ah Elvin, sen beni bütün dünyanın başıma yıktın Elvin. Yaxşı ana, mən getməliyəm, sağ ol hələ ki, evdə hamıya salam deyil, Allaha amanət Sağ ol. ol Elvin, sağ ol, Allah'a emanet ol bala. Allah'ım sen hiçbir ananı gözü yaşlı koyma Allah'ım. Allah'ım sana havale ediyorum. Tüm balaları Allah'ım. Sen özün bunu ya Rabbi. Allah'ım sen düşmeni zelil koy Allah'ım. Kurban olum Allah'ım. Ellerimi sana atıram. Yalvarırım Allah'ım. Gece gündüz sana dua ederim Allah'ım. Sen özün bunu. Ey yerin gönül sahibi Allah'ım. Sen bütün balaları koru Allah'ım. Ehtiyatlı olun. Rahat olun, komandir. Gözde, ana emaneti. Gözde kaçmış şerefsiz ses. Vurun. Hadi durma. Hadi durma. Hadi değil. Hadi. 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 Şerefsiz de. Komandir. Diyesem ben yine vuruldum. Özünü topla. Hayır. Hayır. Kapat önüne gelin. Oğlum kapat.
Yine burada yatıp kalırsan. Oğlum, sen ne vaxt gəldin sənə? Müharibə bitdi. Yox anacan, müharibə bitmedi. Mən səni görməyə gəlmişəm. Boyuna qurban olur bala. Sənin üstün niyə belədir? Niyə qaldın? Harda vurulursan bala? Sakit ol ana, belə ağlama. Mən arzuma çatmışam. Sənə dediyim o şərbəti, şəhadət şərbətini darmışam. Ağlama ana, mən getməmişəm. Bax, hər səhər doğan günəşdə, dalğalanan bayraqda, məktəbə gedən uşaqların sevincində mən varam. Sən məni böyüdəndə vətəni sevməyi öyrətdin. Mən də sənin öyrətdiyin bu sevgini son nəfəsimə qədər qorudum. Başını dik tutana, şəhid anasının göz yaşları müqəddəsdir, amma qüruru ondan da böyükdür. Mən sənin dualarındayam, sən isə mənim cənnətimdə. İndi oyan ana, oyan və hamıya de ki, oğlum vətən üçün yaşadı, vətən üçün şəhid oldu. Xeyr olsun ya. Hə? Qohumumuz gəlib aydın. Hə? Sözü var da Həsən. Gəl aydın, gəl. Hoş geldin. Hoş gəlmişsən Aydın. Hoş gəlmişsən. Hoş gəlmişsən. Sağ ol, xeyr ola aydın. Kim var aydın? Səndən nə söhbətin var? Çox yaxın. Allah versin eləsin. Evləniz. Hə, Allah tezdən. Mən çox narahatdır. gəlirəm, görüm aydın nə deyir, gəlirəm. Yox, demə. Onu demə. Oğlanın nə? Yalandır. Elə. Aydın Deniz. Tez gəl demədin, narahata baxı tez gəl. Gəlirəm, aydın, bax, gəlirəm. Ay, ay. Sən. Sen niye böylesin? Ne olur? Vallahi. Bilməm. Ha? Bilmirəm necə deyir, var. Neyi? Amma, Ha? amma. Ha, ne? Ama ne? Ne? Ne olur de görüm ne olur? Ölümü toparlar. Toparlar. De görüm ne olur? Elbin şəhid oldu. Ne? Şahit olun! Sen ne karşısın? Beni de insan olma! Ne karşısın sen?
Deyirlər, oğul atanın arxa dayanır. Mən də elə bilirdim ki, qocalanda mənim tabutum oğlumun sinində son mənzilə yollasın. Amma taleyin yazdığı yol başqa imiş. Bugün mən sənin yoxluğunun yükünü daşıyıram oğlum. Xəbər gələndə əvvəl inanmadım. Dedim, mənim oğlumdur. O mütləq qayıdacaq. Qapını açıb, ata, mən gəldim deyəcək. Amma təəssüflər, qapı açıldı, sən yox. Şəhidlik xəbəri gəldi oğul. Bilirsən oğul, insan atasını itirdi. Amma sonra düşündüm, sən adi bir ölümə getmədin. Sən vətənin ömrünə öz ömrünü əlavə etdin. Bu torpaqda rahat gəzən hər bir insanın aklında sənin payın var oğul. Sinəmə sıxan dərd böyükdür, bilirəm oğul. Amma qürurun ondan da böyükdür. Bugün səni torpağa deyil, xalqının yaddaşına əmanət etmişik. Sən mənim oğlum idin. İndi isə bir millətin olsan, rahat idin. Sənin atan olmaq həyatın ən böyük bir yoldur. Azadlığımızın səbəbidir. Dağlar dumanda, dağlar kəndə. Həm Tanrı sevinər, həm də ki bəndə. Dava tutaranda, üzlər güləndə, şəhidlər qaydar yenə bu yurda. Torpaq rahatlanır nəfəs alanda. Durular əhvalda, durular qanda. Arzu düzəldikcə ürəkdə, canda. Şəhidlər qaydar yenə bu yurda. Bir oğul evlənsə, bir gəlin köçsə, aşıq sinəsində sazıyla ötsə, igidlər, ərənlər girəndə bəksə, şəhidlər qaydar yenə bu yurda. Bir dəli gülüşün uğultusunda, körpə bir uşağın qığıltısında, elin toy günündə, elin yasında, şəhidlər qaydar yenə bu yurda. Yanında hər evdə toy bayram şamı. Sevinər el-oba, sevinər hamı. Həftədə bir dəfə cümə axşamı. Şəhidlər qaydar yenə bu yurda. Şəhidlər qaydar yenə bu yurda. Bir valideyn olaraq öz oğlunuz haqqında öz ürək sözlərinizi deyərdiniz. Mən ilk öncə gələn qonaqlarımızı salamlayıram. Hamınıza təşəkkür edirəm. Bugün mənim dəvətim yox, siz Elifinin dəvətini qəbul edib, Elifinin anasının yanında olduğunuz üçün sizə təşəkkür edirəm. Mədəniyyət Müdürlüyünə sonsuz təşəkkürümü bildirirəm ki, mənim keçmişimi canlandırdınız. Siz hamınıza təşəkkür edirəm. Elifin haqqında Elifin özü sözünü bilir. Nəinki Elifin, bütün şəhidlər öz sözünü bilir. Onların hamısının bir tarixçəsi var, hamısının bir qəhrəmanlığı var. Bir bu səhnəni mən canlandırdım ki, yəni bu mənim keçmişimdir. Mən keçmişimdə yaşayıram. Keçmişimdə çox xoşbəxt idim. Kətə pişirirdim, pirajki pişirirdim, balalarım satırdı, onunla evimizi dolandırır, amma çox xoşbəxt idim. Həyatımın rəngi var idi, güdən üzüm var idi, oynayan qolum var idi.
Elvin'in mən aldığım nəfəs öyünən ürəyim idi. Amma bugünkü günü mən Elvinsiz keçən illərimə özümə nifrət edirəm. Çünki balam gün 19 yaşında şəhid olub, əgər məsəl 25 yaşı olar. Nə deyim bu qədər? Salam, əziz şəhid analarım, annələrim, bacılarım, xoş gördük, xoş gördük. Bu əziz ada, saygılı ada, dəyər verib bugün bu məclisdə, bu ortamda olan bütün hər kəsə, bütün soydaşlarımıza, vətənpərvər, vətənini sevən oğullarımıza, qızlarımıza, analarımıza, hər kəsə salam olsun. Mən Ağdaşlıyam, bu torpaqlardanam və mən daha öncə də bu xanımların çoxunu tanıyırdım, ünsiyyət edirdim. Doğru deyil, Nübar ana çox xoşbəxt bir ana idi. Nə olursa olsun bilirsiniz ki, bir nəfəs belə biz insanlara mükafatdır. Amma ananın arxasındakı o böyük sükut, təəssüf edirəm ki, bu anaların nəsibi oldu. Amma təəssüf etsək də, etməsək də, o qədər böyük bir ad qazanıb ki, bu oğullarımız. Biz illərlə bundan öncələrdə hər zaman Babəkləri öyrənirdik, böyük sərkərdələrimizi öyrənirdik, hətta Ağdaşın tarixindəki şahları öyrənirdik. Bəli, bu torpaqlar şahlar yaratdı, şahlar həyata gətirdi. Bu torpaqlar qəhrəmanlar yurdudur. Bəli, 11-ci əsrdən sonra bugünə qədər bizim bir neçə tarixdə adı keçən sərkərdələr var və bugün bu anaların, igid oğulları həmin o sərkərdələrin davamçısıdır. Və bu xoşbəxt və bugün gözü yaşlı analarımızın yanında doğrudan da biz məsumcasına boynu bükürük. Çünki onlar bizlər üçün bu torpaqları qorumağa getdi. Hamımız bilirik ki, candan əziz bu dünyada, bu fani dünyada heç nə yoxdur. Amma bizim vəfa borcumuz var bu analara. Hər zaman sizdən istədiyim, bugünkü kimi onların qapısını açmaq, onların xətrini sormaq, özlərini sormaq və doğrudan da mən bilirəm, bu analarımızın, bacılarımızın yanında oluram. İnanınız ki, bir gözəl, xoş söz onların könlünü alır. Gəlin hamılıqla bütün bu ölkəmizdə olan şəhid analarımızın, şəhid bacılarımızın, şəhid atalarımızın, qəhrəman analarımızın yanında olaq. Və hər zaman hara getsək də heç olmasa bir saatımızı gün ərzində ayıraq, onları fikirləşək, onların yanında olaq. Sizdən istədiyim sadəcə budur. Və bir Ağdaşlı olaraq, bir kəndli olaraq xoş gəlmisiniz deyirəm. Bugünkü məclisə səfa gətirmişsiniz. İnanıram ki, həmişə yanımızda olacaqsınız. Çox sağ olun. Ağdaşların üzrə sədrini dəvət edeyim. Ağdaşları və şəhid anaları, sizlər başımızın tacısınız. Burada biraz təqdimat düzgün olmadı. Ağdaş rayon üzrə Sahibkar Qadınlar Birliyinin sədri elə Kəmalə Məhərrəmova idi. Gəlin onu bir alqışlayın. Yəni o Ağdaşda olan bütün sahibkar qadınları bir araya toplayacaq. Mən isə Yasəmən Möhübbət qızı Azərbaycan Sahibkar Qadınlar Birliyinin regionlar üzrə sədriyəm. Yəni Zeyfir Ağayevanın müavini olaraq regionlarda Sahibkar Qadınlar Birliyinin yaradılmasını həyata keçirdirəm və bu gün də çox məhəbbətlə sizin tədbirə qatılmışıq. Bilirsiniz, biz şəhidlərimizə qəhrəman oğul deyirik, qəhrəmanlar deyirik. Ancaq bu mənim bəlkə də aforizmimdir. Mən şəhid analarını qəhrəman adlandırıram. Qəhrəman analar, qəhrəman oğullar dünyaya gətirə bilir. Əgər siz qəhrəman ana olmasaydınız, qəhrəman oğullar getirməzdiniz. Allah onlara rəhmət eləsin. Bugün Azərbaycan qadını qismətli, ləyaqətli, cəsurluğu, igidliyi ilə həmişə fərqlənib, biz gör kimlərin davamçılarıyıq, tarixdə qalan
ləyaqətli Azərbaycan qadınlarının. Azərbaycan qadınları bugün Azərbaycanın iqtisadiyyatında, inkişafında, təbliğində, bütün dünyada Azərbaycan həqiqətlərini təbliğ edən Azərbaycan qadınlarımız var. Allah şəhidlərimizin ruhunu şad eləsin. Allah qazilərimizə şəfa versin. Bugün Elvin qardaşımızın mövlududur. Və bugün İmam Hüseynimizin də şəhid olan günüdür. Sizlərə səbir diləyirəm Allah'tan və hər kəsi salamlayıram. İstəyərdim bu səhnədə belə bir səhnə oynadılar ki, insanlar həqiqətən canlı görgü o səhnələrimiz. Allah sizdən razı olsun. Çox sağ olun. Və icazənizlə Elvin mahnısını ifa edərdik. Allah ruhunu şad eləsin bir daha. Çox sağ olun. İkinci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuş Elvin Məmmədova ərmağan edilir. Düşəndəyik damla qanım açıldı sübh sabahlarım uca Allah dergahında açıldı sübh sabah oldu Elvin şəhidliyə yükselmeye qəbrin nurla doldu Elvin cennet etirli mezarım sana behişt oldu Elvin şehitliğe. Şəhadətə çatdım deyə mələk olub uçdum göyə vətən üçün can verməklə imza attım min ürəyə vətən üçün can verməklə imza attım min ürəyə cennet etirli mezarım sana behişt oldu Elvin şəhidliyə yükselmeye qəbrin nurla doldu Elvin cennet etirli mezarım sana behişt oldu Elvin şehitliğe yükselmeye qəbrin nurla doldu Elvin bilə-bilə öz ömrünü fəda ettin millətinə sənin kimi bir igidin qurban olum qeyrətinə mənim şəhid qardaşım mənim şəhid qardaşım. Altındır ki, bu səhnəni birgə bölüşürük. O qürurlu valideynləri, o şərəfli anaları, ataları bir daha qarşınızda baş əyirəm. Qürurumuza, qeyrətimizə, şərəfimizə qurban olun. Və bizə bu səhnəni canlı yaşadanlara təşəkkür edirəm ki, bəli, bir daha da canlı şahid olduq ki, bu hadisəni bir də yaşadıq. Amma bəzən görürsən ki, hansısa hisslər insanı kövrəldir, qürurlandırır, şərəfləndirir. Yenə deyirəm, var olasınız. Minnətlərim. Mən çox sevinirəm ki, 44 günlük müharibə dövründə qələmə aldığım şeirin də bir parçası tədbirin açılışında səsləndi.
Və o məqamı yaşaya-yaşaya da Elvinin bugünkü mövlüdü üçün kiçik də olsa bütün 2 bəndə çatdı. Elə indi yaza bildim, onu da səsləndirməyi özünə borc bilirəm. Bayrağa büküldür son yolun sənin. Bir xalqın qəlbində ucaldı yerim. Şəhidlik şərbətin içən o gündən tarixə yazıldı adı Elvinin. Hər kəs məftun oldu qürurlu ada. Səndən uca zirvə yoxdur dünyada. Vətən baş əydi ki ruhuna sənin. Mövlüdü mübarək olsun Elvinin. Və bir daha minnətdaram qürurlu, qeyrətli, şərəfli, hər zaman bizi öz qoynunda sevə-sevə bəsləyən Ağdaş və Ağdaşlılara, bütün Şuşa sakinləri adamdan minnətdaram. Hər birinizə təşəkkür edirəm. Sən necə ətirli təravətlisən, mənim çiçəyim, gülüm Ağdaşım. Qeyrətli oğluna, namuslu qızına, sədaqətlisən, mərhəmətlisən. Qonağa gəl deyən dilim Ağdaşım. Gözəl Ağdaşımda kim ömür sürdü? Ağdaş başdan başa ocaqdı, pirdi. Bir yanı türyən çay, bir yanı kürdü. Sularda tarana telim Ağdaşım. Bəli, sənin qürurlu, qeyrətli, gözəl Ağdaşımda. Gözəl Ağdaşımda kim ömür sürdü? Ağdaş başdan başa ocaqdı, pirdi. Dünyanı dolaşan söhbəti vardı. Dilləri gəzən şöhrəti vardı. Bir baxın, Habili, Nurisi, Fikrəti, Bəkiri, Mirdamət, Əzizi, hələ bu harasıdır? 203 şəhidi vardı. Bəli, sularda daranan telim Ağdaşım, mənim qeyrətim, qürürüm Ağdaşım. Var olsun burayımız, şərəfimiz, təbrimiz. Bir daha, əziz analar, gözəl atalar. Mən burada Qarabağ qazilərini, müharibə veteranlarını görürəm. Murad, əllərimizdən ötürəm ürəyim. Təşəkkür edirəm Ayxan, hər birinizdən. Təşəkkür edirəm, var olasınız. Allah'ın salamı olsun ilk gün düşən şəhidlərimizə. Allah'ın salamı olsun şəhidlərimizə, şəhid valideynlərinə, şəhid bacılarına, şəhid qardaşlarına, şəhid yavrularına, şəhid əmanətlərinə. Şəhidlərin analarının önündə, valideynlərin önündə danışmaq ağırdır, həm də qürurludur bizim üçün. Biz şəhidseverlər olaraq burada bizim gözəl bəylərimiz, xanımlarımız var, təmənnasız şəhid tədbirlərinə gedirik. O qardaşlarımızdan Namiş bəy, Azər bəy, Qədir müəllim, Asiyə xanım, Günel xanım. Mən özüm də, bir çox adayım burada məni tanıyırlar. Mənim əslim yardımdandır, daim orada şəhiddir, həm də orada içkildir, yəni çoxları bilir. Şəhid anaları ağlayanda mən özümü saxlaya bilmirəm, bu anda qəlbimdən belə bir şey keçir. Nə acıdır, nə şirin. Şərbətini içmək olmur nədəndir. Neçə anaların göz yaşını silmək olmur nədəndir. Şəhidlərimizi unutmayaq, unutturmayaq. Şəhidlər bizim üçün müqəddəs varlıqdır və onları dünyaya gətirən qəhrəman analardır, qəhrəman atalardır. Allah qazilərimizə can sağlığı versin. Burada belə bir şey keçir ürəyimdən, qəlbi sahib. Ağladım, axan göz yaşını saxladım. Unutmadım, unutturmadım. Adımı qəlbimə yazan şəhidlər. Biz də könüllülər olaraq Xarı Bülbül Xeyriyyə Birliyinin adından şəhidimizin anası Nübar anamızı səhnəyə dəvət eləmək istərdim. Müqəddəs şəhid anaları içində elə analar var ki, hamısı bizim üçün əzizdir. Bu onlardan da biri Nübar anamızdır. Nübar ana, Xarı Bülbül Xeyriyyə Birliyi adından könüllülər olaraq Günel xanım, Sağ bəy adından sizə kiçik bir hədiyyəmiz var, qəbul edəsiniz. Allah cəmi şəhidlərimizin məkanını uzay etsin. Allah ordumuzu, millətimizi qorusun. Və bizim istərdim ki, bura bizim dəyərli şəhidçilər, təlimatçı xanımımız olan Günel Asiyə xanımı dəvət edirəm. Onun da bu ürək sözü var.
O da bir yolda xidmətidir hər zaman. Olmaqla hər birinizi salamlayıram. Təşəkkür edirəm Mübarana dəvətiniz üçün. 6 il bundan qabaq yanınızdaydıq və hər zaman da deyirəm öz adımdan nə qədər canımda can var, hər zaman şəhid ailələrin yanında olacam. Bayaqki səhnədən sonra danışmaq çox ağırdı. Həm də şəhid analarımızın yanında. Haqqımızı bizə halal edin. Sizin oğulların sayəsində biz ayaq üstəyik. Bu dəqiqə biz yeyirik, içirik, gəzirik. Sizin qeyrətli oğulların sayəsindədir. Və mən istəyirəm hər bir şəhid arasından mən öz adımdan haqqımızı mənə halal edin. Və mən sizin oğulların sayəsində yeni gəlmişəm hər ziyarətimdən. Halbuki niyə ora getməyəm? Sizin oğulların sayəsində oldu. Bir də haqqımızı halal edin. Hər zaman da yanınızdayım. Mübarək, siz də haqqımızı halal edin. Qarşınıza baş əydim. Təşəkkür ederim. Mən şəhid ailələri adından sizin hər birinizi salamlayıram. Və bugünkü tədbiri təşkilində kimin əziyyəti varsa, onlara təşəkkür edirəm, çox sağ ol deyirəm. Bəli, şəhidimizin belə tədbirlərin keçirilməsi, onun ad gününün belə keçirilməsi bizim üçün qürur vericidir. Belə olmalıdır, belə yaşadılmalıdır. Hamı hiss eləməlidir, bilməlidir ki, onun şəhidi var, onun üçün canından keçən oğlanlar var. Amma bir şey deyim, indi mən buradayı göstərilən kompozisiyaya, bu səhnəyə baxdım. Özümü saxlaya bilmədim. Allah haqqında çox ağırdı. Çox ağırdı, onu yaşamaq, onu görmək, təkrarən onu yaşamaq ağırdır. Dözmək olmur. Kim əziyyət çəkib, hazırlayıb, yenə deyirəm, sağ olsunlar. Amma bizdə məsələn dözə bilən də var, dözə bilməyən də var, çətin yaşayırıq. Nəsə Allah hər birinizdən razı olsun, yaxşı ki varsınız, yaxşı ki gəlmişsiniz, yaxşı ki bizim ətrafımızdasınız. Əgər Allahın Quranında buyurur ki, şəhidlər ölmür, yaşayır, gəlin biz də yaşadağın. Düzdür, ağıl bir şey deyil, fikirləşirik ki, Allahın qədəridir, Allahın yazısıdır. Məsələn, bu oğlanlar ki, şəhid oldular, şəhadətə uğradılar. Hər gün yuxudan duranda, gözümü açanda, mən deyirəm, Allah sizə çox şükür, bugünkü gündə gözümü açdım. Birinci olaraq şəhidlərin şəkillərinin qabağında dururam. Onlarla salamlaşıram. Onlara Allahdan təbəqqə edirəm ki, onların şəhadətini qəbul edə. Onların şəhadətini qəbul edə, məkanların cənnət edə. Bizə də şəfaətçi olmaları üçün yardım edə. Yaşayışımız budur. Belə yaşamaq, yəni çətindir. Əynimə ağ köynək geymirəm, geyə bilmirəm, utanıram ki, şəhid adası ağ köynək geyir. Mən onu geyə bilmirəm. Mən haradasa çayçıya da girmirəm. 6 ildir həmişə getdiyim çayçıya girmirəm. Görürəm orada nerede oynuyorlar, domino oynuyorlar. Biraz gülüb danışırlar. Vallahi özümü sıkıştırmıram ki, mən gedib orada oturan varım. Mən şəhid adasıyam. O tərzdə qalmaq arzulayıram. Şəhid atası kimi, şəhidin adına özünə layiq yaşamağı, mənim fikrim budur. Tək Allah verdiyi möhlətdə, yaşayışında həmişə belə, yəni o tərzdə qalmağı, ona layiq olmaq arzulayıram. Bugünkü gündə müvar var sizə və bunun təşkilatçılarının hər birinə təşəkkür edirəm. Sağ olsunlar. Belə keçirilməlidir. Şəhidlərimizin ad günləri belə keçirilməlidir. Belə olanda daha yaxşıdır. Bilmək lazımdır ki, şəhadət var, şəhid var. Yəni onu qazanmaq var. Bu yaşanı vallahi nəzərə almıyor. Nəzərə alırdı. O oğlan haqqında deyənmərəm ki, hardasa bir səhifə var idi. Əstağfurullah. Onun səhifə olmuyor. Elə evlat var ki, yanımda atası da, anası da birdən deyirdi ki, əşi elə belədir daha, bunun məsələn taksiri çoxdur. Mən hələ analarımda onun səhifini tapmamışam. Allah onların şəhadətini qəbul etsin, yenə deyirəm. Onların məqamını zirəsin, məkanı cənnət edəsin. Və bizi də onları sevməyə, onlara dəyər verməyə layiq eləsin. Unutmayağın, unutturmayağın, yaşadağın. Nə qədər ki, vətən, torpaq, hamısı bu qeyrətli olanların çiynindədir. Biz də onları unutmayağın, yaşadağın. Çox sağ olun, hər bizə təşəkkür edirəm. Danışmaq çox olar, saatlarla, qutarası deyil. Amma vaxtınızı çoxalmaq istəmirəm. Çox sağ olun,
Her birimize Allah dözüm versin. Bize onlara layık eylesin. Halkımızı, elimizi, vətənimizi, dövlətimizi qorusun. Allah halkımızı yine deyirəm, vətənimizi qorusun. Biz de onların necə ki arzu etdikləri kimi yaşamağı, azad vətəndə yaşamağı nəsib eylesin. Gələn qonaqları salamlayıram. Başda şəhid ailələrimiz olmaqla, şəhid analarımız, şəhid atalarımız olmaqla, veteranlarımız, qazilərimiz, hərbi olan bütün balalar, sağ-salamat gəlsinlər evlərik. Bu acını biz yaşamışıq, Allah heç bir ana həyata yaşatmasın. Bu acı o ağır acıdır. Çox sağ olun ki, burada iştirak edirsiniz. Allah razı olsun, məmurlarımızdan da Allah razı olsun. Hamısından. Çox sağ olun, Bakıdan gələn qonaqlarımız Allah razı olsun. Teşekkür edirik. Çox təşəkkür edirik. Təşəkkür edirik ki, şəhidlərimizi unutturmayaq. Allah şəhid balalarımızın yanında yatmağı bizə öz ağırlığına nəsib eləsin. Məmmədov Elvin qardaşımıza əsr edirəm. Onun adını yanına şehit geldi. Məmmədov Elvin həmişə qəlbimiz istədi. Elvin düşmən məhv edib ayaq altına sərdi. Məmmədov Elvin hər zaman qəlbimiz istədi. Düşmən məhv edib ayaqlar altına sərdi.
səbəbi şəhid evlərini ziyarət edirik, şəhid ailələrinin yanında olduq. Odlar Yurdu ailəsi yaratdıq 6 il bundan qabaq. Hal-hazırda Odlar Yurdu ailəmizdə 300-ə yaxın bütün Azərbaycan üzrə şəhid ailəsi bizimlədir. Və bizim bir Məlahət anamız var, yeganə övladı şəhid olan evimizin anası Məlahət ana. O da oğlunun adına bir qrup açıb, oğlun yaşatmaq üçün evini yaşadaq qrupu və o qrup adından sizin hər birinizi salamlayıram və evinin timsalında bütün yeganə övladları şəhid olan yeganə övlad şəhidləri adından sizləri salamlayıram. Və sizin hər birinizə təşəkkür edirəm ki, var olun bu günləri Nübar bacımızı, Nübar anamızı tək qoymadınız, qardaşımızın cənnətdə dəyişməyən mövludunda iştirak elədiniz. Bugün ölkəmizin bir çox yerlərində Kərbala şəhidləri də anılır, bugün Aşura günü qeyd olunur. Biz də bir Əli aşiq olaraq, Hüseyin aşiq olaraq çox arzu edərdik ki, necə ki, çoxlu illər keçməsinə, 100 illər keçməsinə baxmayaraq, necə ki, bizlər tərəfindən Kərbala şəhidləri anılır, unudulmur. Və çox istəyərdim ki, 1000 illər keçməsinə baxmayaraq, bizim şəhidlərimiz heç vaxt unudulmasın, yəni xatırlansın, yadda qalsın. Bugünkü səhnəyə də baxdım. Təşəkkür edirəm bu səhnəni hazırlayanlara və bu şəhidi unudanlara bir dərs olsun ki, yəni baxın şəhidlərimiz öz şirin canlarından bu vətəni qorumaq üçün, o bayrağı ucalarda tutmaq üçün yəni necə canlarından keçiblər, hansı mühitdə canlarından keçiblər, yəni unudulmasınlar. Yəni mən bugün çox istəyərdim ki, bu zalda necə deyirlər, oturanlardan əlavə ayaq üstə duranların sayı çox olsun, amma əfsuslar olsun ki, bu danılmaz bir faktdır, getdikcə, yəni şəhidlərimizin ilk günündə olduğundan sonra bu 6 ildə sanki şəhidlərimiz unudulmağa doğru gedir. Amma kimlər ki bu yolda tam necə deyirlər, şəhidi canı könüldən yaşadırsa, tam təmənnasız reklam xatirinə yox, şəxsi mənafi xatirinə yox, şəhidinə olan eşqdən çıxıb bu yola, Allah o insanların canı salamat eləsin. Burada var bizim yəni şəhid yolunda tanış olmuşam, dostlaşmışam. Ağsudan gəldi, Qədir müəllim, İbtidai müəllimdir, yəni maaşa dolanan bir insandır, ona bu yola çıxmağı heç kim məcbur eləməyib. Amma o yeri gələndə öz işində bəzən riskə atır, gəlib şəhid tədbirlərində gedir, yəni rayonların yəni uzaqlığına, yaxınlığına baxmayaraq iştirak edir. Yəni mən bu adları çəkməyə özümə borc bilirəm, çünki heç biri dövlət məmuru deyil, yəni içi mən qarışıq, heç bir dövlətdə yəni qeydiyyatdan keçmiş biz bir qurum deyil. Sadəcə olaraq şəhidimiz olan eşqdən qrup yaratmışıq, adı qoymuşuq, Odlar Yurdu 5 dost yaratmışıq və orada istəmişik ki, dərdli valideynlərin az da olsa dərdinə məlhəm olar. Namiq qardaşımız var, usta işləyir. Usta işləyir, amma qazancın yenə yeri gələndə ailəsinin necə deyirlər, maddiyyatını kəsir, öz işini atır riskə. Məsələn, Bakıdan vurub gəlib günləri Ağdaşda iştirak edir, Aysel xanım var, heç yerdə işləmir. Amma o yenə də qazancın müəyyən bir qismin bu yola xərcləyir, Sahib Həkim var. İsmail var, İsmail haradadır? Əfsar olsun, bu İsmail tam qüsurlu bir uşaqdır. Tam qüsurlu uşaqda dövlət ona aylıq bir pensiya verir də, indi qüsurlu olduğuna görə. Amma İsmail maşallah hər yerdə var, hər yerdə var. Biz də istəyərdik hər yerdə olsun, amma əfsar olaq. Amma əfsar olsun ki, biz ola bilmirik. Nəyə görə hər şəhid tədbirinə çata bilmirik? Çünki biz işləməliyik ailəmizi saxlayaq, biz işləməliyik maddiyyat qazanıb bu yollara yəni xərcləyək. Çünki bizi heç kim havaya gətirib aparmır. Öz maddiyyatımızla gəlirik, canı gönüldən iştirak edib gedirik. Və burada qardaşımız var, Yaşa Azərbaycan mantisi ilə bütün dünyaya səs salan, bütün dünyada Azərbaycanı necə deyirlər, daha çox o da tanıtdırdı, öz rolu oldu. Dəyərdən baxıram, indi onun yerində kim olsaydı, düzünə demək olmasın Nurlan Ordubarına, mən fikir verirəm də, yəni insanların otuşuna, hərəkətinə. Nurlanın yerində bəlkə də kim olsaydı, dəqiqə başı Nübar anaya bir xəbər göndərərdi ki, nə olar, mənim biraz qabağa salın, mən mahnımı oxuyub tez gedim, yəni mənim işim var, gücüm var, amma Nurlan səbirlə oturub, öz necə deyirlər, vaxtını gözləyir. Ona görə də Nurlan qardaşımız bu böyüklüyə görə sənə təşəkkür edirəm. Və mən çox istəyərdim ki, mən üçün əziz olan, yəni mən bilməzdim ki, yəni biz bilməzdik ki, 6 ildə şəhid valideynləri tərəfindən biz bu qədər sevilək. Yəni sevilməyimizin də mənə elə gəlir, yəni düz olmağımız, mehriban olmağımız, bu yolda hansısa bir qarışlı adımızın necə hallanmaması bizim bu sevgiyə qazanmamıza səbəb oldu. Amma bu sevgini qazanmaqda öncə Allahıma, sonra şəhid qardaşlarımın ruhuna yəni təşəkkür edirəm. Mən yatıb yuxuma da gəlməzdi ki, bir fəhlə ailəsində anadan olmuş, orta təhsilli Azər nə vaxtsa çıxıb
hansısa bir tribunada çıxış edəcək. Yenə deyirəm, bu şəhid qardaşlarımın ruhuna təşəkkür edirəm və çox-çox xahiş edirəm, mənə əziz olan şəhid atalarımdan, analarıma xahiş edirəm və mümkünsə tribunaya çıxardı. Sizdən çox-çox xahiş edirəm. Tüm alışa layiq insanlardır. Yaşasın Azərbaycan, yaşasın değerli şəhid valideynləri, yaşasın şəhidlərimiz, şəhidlərimiz yaşayırlar. Biraz zəif oldu almışlar, xahiş edirəm, uca bir səslə. Değerli şəhid valideynləri, bundan da artıq layiqsiz hər bir şeyə. Allah bizə ömrü versin. Bir şəhid adası kimi, mən də sizin hər birinizə təşəkkür edirəm. Siz ki, ayaq üstə durub bizi alqışladınız. Mən bu alqışı Mahsun Kırmızıcı ilə görüşəndə görmüşəm. 7000 adam var idi. Mən səhnəyə çıxıb evlatları ilə qaydana qədər heç kim oturmadı. Yəni orada desəm ki, imkansız yox idi. İmkansız orada nə işi var? Çünki orada qabaq fiyatlarda biletlərin qiyməti 600 man idi. Demək istədim odur ki, sizin hər birinizi mən anarımın bacısı, qardaşı bilirəm. Mən sizin hər birinizi bütün şəhid evlatlarımızın, anarın timsalında bütün şəhid evlatlarımızın bacısı, qardaşı bilirəm. Siz də bizim evladımızsınız. Döyüşə gedən, şəhid olan bizim evladımız, sizin qardaşınızdır. Hər biri. İnanıram ki, bunlar dəyərdə qalacaq, dəyərdə saxlayacaq. Gəlmişsiniz, siz də içinizdən gəlir. Sizdən gəlir, sizin yanınızda olursunuz. Biz də sizə təşəkkür edirik. Şəhid ailələri adından sizə uğurlar dilirik, can sağlığı dilirik. Bizi sevən, şəhidə dəyər verən hər bir vətənimizin evladına Allah'tan can sağlığı, uğurlar arzulayırıq. Çox sağ olun, Allah sizlərlə var. Sağ olun. Allah sizleri korusun. Ömrünüze bereket. Siz benden kabağa geçin. Ben başınızdayım. Geçin kabağa. Geçin kabağa. Geçin kabağa. Geçin bak. Ondan buraya duracağım. Allah bu ağlaş. Ehlini korusun. Ben kardeşlerle geldiler. Ben hakikaten de böyle gözlemedim. Burada göre oturmaya yer olmaz. Bundan güzel tedbir olabilmez. Allah cem şehitlerimize ruhu şad eləsin. Başımızı uca edən, bu bayrağı dünyanın her bir yerinde dalgalandıran bizim bu şehitlerimizdir. Allah devletimizi korusun, devlet başımızı korusun. Başımız dünyanın her bir yerinde uzadır. Her bir yerinde. Allah sizlere sabır versin, atalar, analar. Allah sizlerin ömründe bereket versin. Ben her zaman değilim. Biz ne kadar değil, yaşatsak da bu balları siz kadar yaşayabiliriz. Allah var etsin. Allah Azerbaycanımızı korusun. Her zaman yaşa Azerbaycan diye, yaşasın Azerbaycan diye. Bir yerde diye. Döyüşen her eskerin cesaretin eylanıyor. Ali Başkomandanın siyasetin eylanıyor. Düşmanı yaman saldı taş başa Azerbaycan. Yaşa Azerbaycan. Dilimizde bir şuan var, yaşa Azerbaycan. Yaşa Azerbaycan. Seni dünya tanıdı bir başa Azerbaycan. Yaşa Azerbaycan. Dilimizde bir şuan var, yaşa Azerbaycan. Yaşa Azerbaycan. Seni dünya tanıdı bir başa Azerbaycan. Yaşa Azerbaycan. Devlet bir millet hiç sual sorması yok. Nasıl bir devletimse bizim kimi ordusu yok. Nece devlet yığılıp gelse yine korkusu yok. Küreği söküldü kardeşa Azerbaycan. Yaşa Azerbaycan. Dilimizde bir şuan var, yaşa Azerbaycan. Yaşa Azerbaycan. Seni dünya tanıdı bir başa Azerbaycan. Yaşa Azerbaycan. Dilimizde bir şuan var, yaşa Azerbaycan. Yaşa Azerbaycan. Seni dünya tanıdı bir
ruhları şad olsun şehitlerimizin. Zafer bandımız bu igidlerindir, bu şehitlerin değil. Dinleyelim. Güllerim vardı senin, öyle yandan olan güllerim vardı senin. Düşmenin canlı alan güllerim vardı senin. Her yana erze salan güllerim vardı senin. Korklarına kurban olun ben sana Azerbaycan. Bayrağına kurban olun ben sana Azerbaycan. Severimdir sana Azerbaycan, Azerbaycan. Sana can kurban Azerbaycan, Azerbaycan. Korklarına kurban olun ben sana Azerbaycan. Bayrağına kurban olun ben sana Azerbaycan. Severimdir sana Azerbaycan, Azerbaycan. Sana can kurban Azerbaycan, Azerbaycan. Atılan mermiler bir tarafı parçalar. Düşmenin yanında kaldı bayraklar. Bayrağın sazlı yiğitler her ton dalgaları. Ama bilsin ki korklarına kurban olun ben sana Azerbaycan. Bayrağına kurban olun ben sana Azerbaycan. Severimdir sana Azerbaycan, Azerbaycan. Sana can kurban Azerbaycan, Azerbaycan. Korklarına kurban olun ben sana Azerbaycan. Bayrağına kurban olun ben sana Azerbaycan. Severimdir sana Azerbaycan, Azerbaycan. Sana can kurban Azerbaycan, Azerbaycan. O zaman emre yoldu saldım her bir nefer. Herkesin öz payı var birce savaşır sefer. Ali baş komandanın demir yumruğun hüneri. Bana bir ekranda Azerbaycan, bayrağına kurban olun ben sana Azerbaycan. Severimdir sana Azerbaycan, Azerbaycan. Sana can kurban Azerbaycan, Azerbaycan. Korklarına kurban olun ben sana Azerbaycan. Bayrağına kurban olun ben sana Azerbaycan. Severimdir sana Azerbaycan, Azerbaycan. Sana can kurban Azerbaycan, Azerbaycan. Karabağ Kürtse yazgını her güzel yapacağım. Ulanın intileri yine oluştu parçalar. Sen yazında nasıl yollarımız vardı bana. Daha rahat çekinceler hiç duyulmuyor. Korklarına kurban olun ben sana Azerbaycan. Bayrağına kurban olun ben sana Azerbaycan. Severim sana can kurban Azerbaycan, Azerbaycan. Korklarına kurban olun ben sana Azerbaycan. Bayrağına kurban olun ben sana Azerbaycan. Severimdir sana Azerbaycan, Azerbaycan. Sana can kurban Azerbaycan, Azerbaycan. Hər birinizi salamlayıram. Başda mübarana olmaq şərti ilə bütün şəhid analarının qarşısında baş əyirəm. Və şəhidimiz bugün Elvin Məmmədovun mövlud gününə yığışmışıq. Mən həqiqətən o qədər belə öz çıxışlarımda belə gözəl danışmağı sevirəm, amma bu günləri nədənsə susuram. Çünki o səhnə məni çox, yəni keçmişə apardı. Hər zaman şəhid ailələrinin yanında olanda, çəkilişlərə bizi çağıranda, qapıdan çıxanda hər zaman bir sözüm olur ki, kaş hansısa bir şəhid evinə gedib, orada imkanlı bir şəhid ailəsini görüb, bu qapıdan ürəyə arxayın çıxa bilərdim. Hər zaman məyus çıxıram. Amma bizim başımız ucadır. Tən keçmişdən biz şəhid verən xalq olmuşuq. Torpağımız düşmən tapdağı altında idi
Və hər zaman bir sözümüz var idi. Keçmişdə bizim şəhid qardaşlarımız 92-93-cü şəhidləri 41-45-dən belə bizim şəhidlərimiz olubdu. Və deyir, məğlub döyüşü deyir, hər zaman döyüşdə iştirak elə. Amma məğlubiyyəti döyüşə qazanmaq özü bir saxta qələbədən yaxşı idi. Keçmişdə bizim şəhidlərimiz əli yalın, ayağı yalın, torpaq uğrunda hər zaman mübarizə olublar, mübarizə aparıblar, canlarından keçiblər. Amma bizim siyasətimiz zəif olub, çünki bizim ulu öndərimiz o vaxtı siyasətdə deyildi və ona Allah qəni rəhmət eləsin ki, ulu öndərimiz siyasətə gəldi və öz gücünü, əzmini göstərdi, Azərbaycan xalqının siyasətini gücləndirdi və onun davamçısı Ali Başkomandan Cənab İlham Əliyev öz o atasının vəsiyyətinə belə deyək, dayaq oldu, Azərbaycan xalqının başına gəldi, atalıq etdi, babalıq etdi. O ulu öndərimizin siyasətinə özünə məxsus bir rəng qataraq bugün Azad Azərbaycan xalqı deyirik, bir yumruq altında birləşdik. Onun güclü siyasəti nəticəsində Azərbaycanın belə mərd, ikid oğlanları, ailələri nəticəsində bugün azadıq deyirik, firavanıq deyirik, məsuduq deyirik. Amma hər zaman şəhid ailələrinə borcluyuq biz. Bugünlərin belə gözəl tədbirlərin təşkilində bizim analarımız iştirak edir. Elə ailələrimiz var idi ki, hər zaman analarımız bu cəmiyyətdə deyildi. Məsələn, universitet oxumayan analarımız var idi. Keçmişdən bu tərəfə oğlanları hər zaman deyərdi ki, ana, bax, bugün onu yaşayırıq, mən sizin adınızı uca edəcəm və siz, belə deyək, cəmiyyətə qarışacaqsınız və bu ictimaiyyətdə olacaqsınız. Bugün o bariz nümunəni gördük ki, vaxtı ilə bizim anamız deyir, mən piraşqı satırdım, çörək bişirirdim, oğlanlarım mənə dayaq olurdu. Mən o səhnəni gördüm, göz yaşlarımı saxlaya bilmədim. Çünki mənim də, bizim də hər birimizin keçmişi əziyyət dolu olub, acınacaqlı olub, kiminin atası olmayıb, kiminin anası olmayıbdır. Bax, belə mərd ana bugün o səhnəni burada canlandırdı. Hər birimizə göstərdi ki, biz keçmişimizi unutmamalıyıq. Keçmişi sizlər yazdınız, bugün şəhidlərimiz gələcək yazdı. Allah sizləri var eləsin. Çox danışıb sizləri yormaq istəmirəm. Hər zaman şəhid qazi ailələrinin yanındayam. Bir ehtiyatlı olan əskər olaraq bunu deyirəm və aktual xəbərin təsirçi rəhbəri olaraq, bir media nümayəndəsi olaraq daim sizlərin yanındayam, qulluğundayım və bizim tanıdığımız şəhid analarımız var. Tanımayanları da dünya tanıyır. Biz də tanıda gedirik bütün Azərbaycana. Var olun, Azərbaycanı bölgələrə bölmək olmaz. Bütün torpaq uğrunda gedən şəhidlər bizim baş tacımızdır, qardaşımızdır və bizim qeyrətimizi qorudular, namusumuzu qorudular. Azərbaycan hər zaman milli mentaliteti ilə, dəyərləri ilə analarımıza, atalarımıza, nənələrimizə, babalarımıza dəyər verməyi ilə seçildi və bugün o bariz nümunədir ki, düşmən bizə baxanda həqiqətən bu dəqiqə bağrı yanır. Bizim Cənab Ali Başkomandanımızın duruşu düşməni özü bir güllə oldu. Şəhidlərimiz hər zaman yaşayacaq, yaşadasıyıq. Tarix yazdılar, düşmənin ömür boyu səsini susturdular. Allah sizləri var eləsin, daim sizlərin yanındayıq. Şəhid Elvin və onun timsalında var olun. Ağdaş, belə deyək, xalqı da, bizim bax bu vətəndaşlarımız, Azərbaycan xalqı hər zaman bir-birinə dayaqdır. Biz də Qəbələ, Ağdaş eyni zona. Təbii ki, belə bir Azərbaycan bölgələrinə bölmək olmaz. Biz də eyni torpağı, eyni milləti, eyni vətəndaşı, eyni siyasət uğrunda cəmlənən bir xalqdır. Allah hər birinizi var eləsin. Buyurun, söz sizdə. Teşekkür ederim, var olun. Adətən deyirlər şəhidlər ailəsinə maliyyət lazımdır. Maliyyət o deməkdir ki, kimsə gətirsin mənə nə bilsin. Maliyyət bax o boyda yolu borcumuz. Gəlir, şəhidini yaşadır, şəhid ailəsinə təsəlli verir, maliyyət verir. Qıyıb şəhidini ziyarət edir. Bakıdan bura. Hamınıza təşəkkür edirəm. Allah hamınızı var eləsin. İcra nümayəndələr, bizim komissarımız buradadır. Allah hamınızı var eləsin. Böyük gün mən tək qoymalıyız. Yaşayın, şəhidlərinizi yaşadın. Bəlli kollektivimiz var. 11 sayılı bağçamızın müdiriyyəti buradadır. Allah hamınızdan razı olsun. Bir söz deyəcəm. Elvinin, balaca Elvinimin şəhidimin adına yaşadan bir nəvəm var. Onun birinci yeni ilində istədim Şaxtababa gətirəm. Amma çəkindim bir şəhid anası olaraq. Birdən zərt gəldi ki, bəs 11 sayılı bağça müdiri sizə gəlir. Qapını açdım, gördüm Şaxtababa, qar qız. O qədər sevindim ki, yəni bunu şəhidimin yanında istədim. Onu bizə Allah razı olsun.
Bütün müəllim kollektivinə öz təşəkkürümü bildirirəm ki, bu 6 ildə bizi tək qoymuşsunuz. Var olun, yaşayın, yaşadın şəhərinizi. Təşəkkür edirəm, hamınıza. Allah sizi ailələrinin yanındadır. Binəqədi rayon təşkilatının sədridir. Birləşmiş Yeni Dünya Özü Gəlsin Desin təşkilatının da sədr müavinidir və aktual xəbərin müxbiridir. Rayonun bütün, Ağdaş rayonunun bütün sakinlərini, mən həm Binəqədi rayon partiyasının sədriyəm, təşkilat sədriyəm, həm də Respublika üzrə yerləşən Dövlətə Dəstək İşbahı Birliyinin sədrinin birinci müaviniyəm. Hər birinizin şəhid anaların qarşınızda baş şəhərəm. Mən izlədim burada gedən səhnəni, çox pis oldu. Və bəlkə də o babaların dilindən sizlərə icazə versəydiniz bir şeir parçası deyərdim. Sənə dünya desən, dünyam inciyər məndən. Özün dünya boyda anasan, ana, qurbanam sana. Gəh müqəssir, gəh də alim olursan. Ana, indi xəbərim yoxdur, mən nə bilirəm, gör nə qədər daxilət evladə zamin durursan, bəzən düşüncəli alim olursan, nə böyük hikmətsən, anacanı, ana, qurbanam sana. Ana balasına nə cavab verdi? Dedi, mənim gözəl ana. Nə oleydi, sağ oleydim, ana. 7 il, 7 bayramı el aşıb, ayağın altında ana bala məhəbbəti naminə çilənəydim kaş. Nə oleydi, ana sağ olaydım, nə qədər həyatda ömrüm var, el açıb dilənəydim kaş. Laylay, Azərbaycan şəhidləri, Laylay Kərbəla şəhidləri, bu günləri bizim gözəl balamızın şəhadəti, Mövludun Məhz Mansur Aleyhisselamın şəhadəti ilə birləşibdir. Mən bütün Hüseyin aşıqlarını salamlayıram. Yaşasın Azərbaycan, yaşasın bəşər aləmində analogu olmayan Cənab Prezidentim İlham Əliyev, yaşasın basılmaz, sığılmaz, qüdrətli, şanlı, qüvvətli ordu, yaşasın qazilərim, şəhidlərimizə rəhmət, sizlərə gözəl analarım, can sağlığı Allah'tan arzu edirəm. Və Allah'ın min bir gözəl adı var, 99. Allah özü gün nə qədər gözəldir, buyurub ki, lazım deyir, dəftəri qarşına aç koy, mənim adlarımın olduğunu say. Bu günləri mən Allah'ın 2 gözəl adını sayırım. Ya bəşər aləmində hər bir şey qadir olan Allah, sizlərə səbir versin. Allah rəhmət eylesin. Buradadır xüsusi təyinatlar. Bəli, hərbi hissənin hərbiçiləri buradadır. Zəhmət olmasa buyurun sizdə öz ürək sözlərinizi deyin. Sizlərin eşitmək bizim üçün xoş olardı. Çünki Elvin şəhidimiz sizin yanınızda olub son vaxtlarını və şəhid anaları hər zaman şəhid balasının qoxusunu məhz qazilərimizdən, hərbiçilərimizdən, komandirlərimizdən, döyüş dostlarından alırlar. Allah sizi kimi qəhrəmanları, igidləri var eləsin, nə yaxşı ki varsınız. Hər zaman düşmənə öz sözünüzü demişsiniz. Buyurun, gəlin. Biz Üstənizi Qüvvələr Mənsubu şəhid Elvin Məmmədoğlu, böyük yoldaşları, əsgər yoldaşları. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə şəfaət diləyir. Bu məclisdə bizim üçün çıxış eləmək çətindir. Biz ailəmizdən bir qardaş, bir yoldaş, bir döyüşçü itirmişik. Allahdan şəhidlərimizə rəhmət diləyir. Analar olmaqla hər şey salamlayıram. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bir-biri yedi inşallah cənnət olar. Bütün şəhidlərimizin yeri cənnət. Hər vaxtınız xeyir olsun. Mən də başda şəhid valideynlər olmaqla məclisdə iştirak edən, tədbirdə iştirak edən hər bir kəs salamlayıram. Üstəmnatlı Qüvvələr Komandanlığı adından, komandirlərimiz adından, öz adımızdan bütün şəhid valideynlərlə başsağlığı dilirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizi qorusun. İnşallah şəfa gözləyənlər tezliklə şəfasını bulsunlar. Biz burada yoldaşımız dedi, çıxış eləmək həqiqətən də biraz çətindir. Biz bir yerdə döyüşmüşük, bir yerdə olmuşuq.
son günlərini, son anlarını biz bir yerdə bölüşmüşük. Belə daim yaddaşımızdadır, xatirələrimizdədir. Allah rəhmət eləsin. Sinəm yandı, kül oldu. İki dolu böyütdüm, al bayrağa sarıldı. Mən şəhid anasıyam. Sinəmdə dağ yeri var. Başımda vüqar tacı, qəlbimdə ah yeri var. Sarıldım başdaşına, büküldüm göz yaşıma. Oğlum bayrağı seçdi, vətəni, xalqı seçdi. Bayraq ucalsın deyə, vətən yaşasın deyə şəhid olmağı seçdi. Cənnətdə Peyğəmbərə qonşu olan balam var. Mən şəhid anasıyam, balam adlı yaram var. Sənsiz körpə evinim, işıqlı dünyamız zülmət toruna saldı. Səndən sonra ömrümün nə dadı, nə duzu qaldı. Mən şəhid anasıyam, sinəmdə dağ yeri var. Başımda vüqar tacı, qəlbimdə ah yeri var. Qəlbimdə ah yeri var. Hər birinizə təşəkkürümüzü bildiririk. Çox sağ olun, var olun. Nübar anamızın dəvətini qəbul edib gələn hər bir kəsə minnətdarlığımızı bildiririk. Bununla da şəhidimizə həsr olunan tədbirimiz sona çatdı. Xəbərin burada nümayəndəsi bizim rəhbərimiz Əfsana xanımlar və mənim əmim oğlu Baxman Azər iki şəhid qardaşıdır. Dost doğma əmim oğludur, iki şəhid qardaşıdır. Mən bir Azərbaycanlı bağlaşım, bütün şəhidlərimizin ruhu qarşısında dönə-dönə baş alıb deyirəm, Əssalamu aleykum, ey dünyasından doymayan Elvin Bala, ey şəhidlərimiz və Aktualas xəbərin adından Ayət-ül Kürsünü Elvin Bala başda olmaqla Əhləl Qubra hədiyyə eləyirəm. İmkan dairəsində əlimizi içib qoyalım. Bismillahirrahmanirrahim. Allahu la ilahe illa hu vel hayyul qayyum. La ta'khudhuhu sinatun wa la nawm. Lahu ma fis samawati wa ma fil ard. Man zal ladzi yashfa'u indahu bi iznihi. Ya'lamu ma bayna aydihim wa ma khalfahum wa la yuhituna bi shay'in min ilmihi ma sha'a. Wa wasi'a kursiyyu samawati wal ard wa la ya'uduhu hifdhuhuma wal 'aliyyul azim. La ikraha fi din qad tabayyana rushdu min al-ghayy. Faman yakfur bit taghuti yu'min billahi faqad istamsaka bil urwati al-wuthqa la samillah. Wallahu sami'un 'alim. Allahu waliyyul ladzina amanu yukhrijuhum min az-zulumati ila an-nur wal ladzina kafaru allahum taghutu yukhrijunahum min an-nur ila az-zulumat. Ulaika ashabun nar hum fiha khalidun. Bu peyğəmbərin Fatimə nəfəsilə. Allah rəhmət eləsin. Allah səbrinizi versin. Yasın dəyişən atalarla, qayda-qayıcaqlar bu iki günə qədər kimləri əhlətə baş qoyub, Elvin Bala başda olmaqla ruhlarına halallı bir salavat göndərir. Bəli, Allah cəmiyyət. Biz orada Elvin uşaqlarına lütfen gəlsin, çasın. Ziyarət ediblər, çıxsın o uşaqlar gəlsin. Əzizlərini hifz eyləsin inşallah. Bu günlərim yəqin ki, ən azından Azərbaycanlı olaraq, bir müsəlman olaraq biz bildik ki, bu günlərim aşıq doğum günü, bəli. Bu günlərim biz nəhayət ki, elə birinci başlayanda da istədik ki, Qurandan başlayaq. Nəysə, qismət Allahdan bu şəhidlərimizə biz borcluyuq. Məsələn, bu tədbirlərdə, başqa bəzi işlərdə yox. Elə həmişə biz Allah üçün onları yad edən bir insanlar. Peyğəmbər nəvəsinin şəhadət günləri idi bu günləri. Bu şəhidlik yolu Peyğəmbər nəvəsindən qalıbdır. Bunu Quran-ı Kərim də deyir. Peyğəmbərimiz də buyurur, hədislər də buyurur. Bəzən bəzi sözlər eşidirik. Yəni o şəhidlərimizin ağasıdır, sultanıdır, qiyamət günü seyləsidir, ağasıdır. Şəhidlərimizi inşallah ki, İmam Hüseyin əleyhissalam qarşılayacaq. Qiyamət günü Allah ustadımız Hacı Şahına rəhmət eləsin. Amin, amin. Deyir ki, bəli, Allah'ım. Özü deyir ki, qiyamət günü inşallah şəhidlərin nə məqamda olduğunu tanıyasınız. Bunlar da Hüseyin qonağıdır. Hüseyin'i inşallah necə deyim, bunlar da davamçılardır. Əhl-i beyt davamçılardır. Peyğəmbərimizdən hədis var ki, şəhid 70 nəfərin yaxınlarının əlindən cənnətə daxil edəcək inşallah. Şahada qolları, cərdalı qırxısanlarımızın. Bir mən Hüseyin aşıqıyım. Munisə məhli qəm ilə, mən Azərbaycanda tanırlar o qara bayraq ilə. Can sizin, can ey şəhidlər.
sizin məzarınıza mən bacım qurban. Yaşasın Azərbaycan, yaşasın mənim şəhid balalarım. Amin, ilahi, amin. Allah ümmet önderimiz Heydər Əliyevə rəhmət eləsin. Amin. Hələ özü də İmam Hüseyin məclislərini aparılmış, iştirak edilmiş, insanlara həqiqi yolu çatdırılmış. İsə indi nəhayət ki, Allah hidayət Son dəfə versin. təzə pirdə oldu. Allah ömür versin qalanlarımıza inşallah. Allah bunları İmam Hüseyinlə məşğul eləsin. Amin, amin. Allah bizi də Əhl-i Beytə xatir bağışlasın. Vətən anamızdır, yurt başımızın tacı, bayraq şərəfimiz. Bunlardan ötürü göz qırpmadan öz şirin canından keçən şəhid xüsusi təyinatlı Məmmədov Elvin Eldəniz oğludur. Qəhrəman qardaşımız 44 günlük Haq Savaşında gedən döyüşlərdə şəhadətə calmışdır. Bugün qəhrəman qardaşımızın cənnətdəki 6-cı doğum günüdür. Biz də özümüzə borc bildik, şəhidçilər və şəhid atalarıyla birlikdə gəldik, qəhrəman qardaşımızın məzarını ziyarət etdik. Bizimlə bir dəyərli qardaşımız Nurlan qardaşımız. Şəxsən mən Nurlana xalq artisti deyərdim. Ona görə ki, xalq artisti hər zaman şəhid ailələrinin yanında olan, yetimin, kasıbın yanında olan məhz bu oğlandır. Bu oğlana təşəkkür edirəm ki, daim şəhid analarının istəyini, çağırışını yerinə yetirib, gəlib, qəhrəman şəhidlərimizin tərbiyində iştirak edir. Mənimlə bərabər Namiq qardaşım hər zaman şəhid ailələrini ziyarət edir. Azər qardaşımız, Odlar Yurdu ailəsi, Aysel xanım, Sahib doktor, Elvin bəy hər zaman şəhid ailələrini ziyarət edir. Allah razı olsun. Allah bütün şəhidlərimizin məkanını cənnət, məqamıncı eləsin. Amin Allah. Ana öz körpəsinə, biz o cür bağlıyıq əslində vətən kəlməsinə. Həm şəhidlərimizin, həm qazilərin nərəsinə dil açıb Azərbaycan dedi ki, yaşasın Azərbaycan, yaşasın. Vətən uğrunda canından keçdi, neçə qeyrətli vətənpərvər oğul, analar balasını qurban dedi ki, yaşasın Azərbaycan, yaşasın. Yaşasın Azərbaycan, yaşasın xalqımız, millətimiz, ordumuz. Allah cəm şəhidlərimizin ölmüş olmasın. Elvin qardaşımızın döyüş yoldaşları. İnşallah bir Quran oxuyaq, bir iki saat inşallah icazə versin. Vahad, Allahu samad, lam yalid ve lam yulad, ve lam yekun lehu kufuven ahad. Sadakallahu mevlaya aliyyul azim. Subhan rabbika rabbil izzati amma yasifun.